Gördüyünüz 60-cı ilin samovarı, diqqətlə baxın. 2-3 saatdan sonra bu samovara yeni həyat verəcəyik. Diqqətlə baxın, izləmədə qalın, nəticəni paylaşıram. Sona qədər izləyin. Bax, bu şəkildə yuyulur. O dərmanı tökürük içinə. Əlp təmizlənməlidir ki, samovar polnu sökülsün, yığılsın. İzləmədə qalın. Deməli, samovarın içi yuyuldu, dəyərli izləyicilər, bax. Turbasını da sökmüşük. İçinə yeni setka qoyacağıq. Axıra qədər baxın, çəkib paylaşıram. Bax, ağzı da düzəldi. Bax, içi görsən tərtəmiz. Əlpi zadı, kiri pası yuyuldu. Bax, quplar hamısı yapışdı, lülək hissəsi yapışdı, kiri pası yuyuldu. İçinə bax setka da qoydum, görsən təzə setka. Sonra bax, bu skalanı da bağladım səliqəli şəkildə. Bax, bunu da qoydum, bu qulpu. Danışdığımız kimi hazırdır.